Əslam şahslar, selam ederim size. Mən İrəz Rızayı, Babəki Yəzdi Otaq Fərmanda, mənim əziz həmkarım sizinləni ayrı bərna, əsr bərnamayı, həm bəsliyi. Bu günləri cümə 15-i fərvərdir 1399-da bu bərnamaya zəbd olur. Əslam şahslar, bugün bərnamamızda döhtürlərin ki, hətmən eşidibsiniz, İran mərdsiz döhtürləri ixtiraz edibdir. Onları da söhbət edəcəyik. İmkanat bitişinin olmamağı və Cümhurislamın iddiası ki, Amerikaya istəyir kömək eləyə korona mühürində. Bu iş mühürdə söhbət eləcəyik. Bənaməmiz bir qonağımız, bənaməmizin qonağı Pərvin Azad, üzv komite Azərbaycan Hizb-i Komünist Kariyəri İrandır. Pərvin Azad bənaməyə həmbəsli insanıya xoş gəlibsiniz. Salam, sağ ol, çox məmnunum. Əziz tamaşaçılar, bu şumar telefon var da aşağıda, bu şumar telefonla bizimlə təmasda olun, ta sizin nəzərlərinizi, intiqadlarınızı eşidək. Pərvin Azad, bir dənə qəbilən ki, bu mühərdə ki, siz söhbət eləyək, bir film vardı, hətmən siz də bu filmi görübsünüz ki, Xamenei söhbət eləyir, döhtür mərsiz döhtürlərə, dər əsniyə ixraz eləyiblər, o mühərdə söhbət eləyir. Bu film var, həm tamaşa eləyirik, Babəki Yəzdi Otaq Fərmanın xarş edirəm bu filmi pəxş eləsinlər. متهمید به اینکه این ویروس رو شما تولید کردید. من نمیدونم چقدر این اتهام حقیقی است، اما وقتی این اتهام وجود داره کدوم عاقلی به شما اعتماد میکنه که شما بیایید برای اون دارو بیارید؟ ممکنه داروی شما یه وسیله ای باشد برای اینکه این بیماری رو بیشتر گسترش بده. هیچ اعتباری نداره، به شما اعتمادی نیست. ممکنه یک دارویی رو شما تجویز کنید یا وارد کشور بکنید که این ویروس رو مندگار کنه و مانع تمام شدنش بشه. یعنی کسی اگر چنانچه این تهمت درست باشه و شما به وجود آورده باشید این ویروس رو، این کارا از شما برمیاد. یا اگر کسی رو به عنوان درمان کننده و پزشک بخواید بفرستید، این ممکنه بخواد بیاد اینجا اثر عملی سمی رو که تولید کرده اند رو از نزدیک. Bəli, tamaşaçılar, bu həm tamaşa elədik ki, Xamenei söhbət edir müridə. Bəli, Azad, bu filmi görəndən sonra niyə İranın hükuməti Xamenei mərdsiz döhtürləri ixraz elədi və Amerikanın köməkini rədd elədi? Baxud, bu pezeşkan bedun mərz heç vabəstəliği yoxdur heç keşbərə və heç yerə bir müstəqil nəhaddir. Və bunlar Fransadan gəlmişdilər və istəyirdilər ki, İsfahanda, İsfahanın bimaristanında müstəqil olsunlar və orada imkanat və تجهیزاتونو مردم ها کمک نسیم نه. اما دولت جمهوری اسلامی بو بحانه اینن که شاید سوز ازوز بو ویروس دیتمی سوز و اسی سوز منتقل برسود ایران ها و بو دور شیلر نه بلاره رد دلده و دلیل بویدی که خب اگر بلار مستقر اولتیدله او امکانات و او تجهیزات من چه تجهیزات مدرن و او امکانات من چه باراریده خب بیشتر الیه بلردله مردم ها یار برسنه و باعث اولتونه چه مردم bu virusun əlindən nicat tapsınlar və ondan sonra xob bu pezeşklər həqiqəti deyərdilər. Hər nə ki, vardı ilə onu eləm elərdilər. Da Cümhuri İslami eləyə bilməzdi ki, bunların qabağını tutsun və bunları da sansur eləsin. Ona görə, çünki bu dövlət özü və qol məruf bozuqlərin و بهترین ویروس به جرح بو دولت ویروس کرونا بین جسین
Ona göre bu devlet reddeledi, hem bu pezeşkileri qeytirdi, o təchizatına, o imkanatına getirmişdiler Fransa'dan ve hem Amerikan kumakin reddeledi ve dedi ki, eğer siz istiyorsunuz, bize kumak ediyorsunuz ki, biz bu virusla mübarizə edelim. Eğer siz deyorsunuz, təhlimleri götürürüz. Eğer siz deyorsunuz, bize sandığı kumaki, sandığı beynəlmələrinə kumaki mali ediyoruz. Yani nişan verdi ki, mərdumun fikrisində dəyəri, mərdumun canı dövlətə ərzişi yoxdur və fəqat bunun fikrindədir. Ve istiyor ki təhlimler götürsün ki, belki eləyə bilsin rahat Hezbollah'a kömək eləsin, kömək mali, daruyu, bilmirəm, sepaha və özlərinə xilasə bu dəlailinə pezeşkiləri bedimə mənzi rədd edilir. Bu Amerikan ələn söhbəti oldu. Bu Amerika'da Cumhur İslami deyilib ki, nə tənə Amerika'dan kömək almır, istəyir Amerika'ya kömək eləsin. Ələm dər film vardı, media İsmail'da dolanırdı. O film bu, həm tamaşa eləyək ki, bir cavandı, deyir ki, söhbətdən eşitlər ki, Amerika istəyirlər, istəyir kömək eləyə. Babak Əzizə otaq fərmanından xahiş edirəm bu filmi pəxş edəsinlər. این محموله امدادی کمک‌های مردم ایران به مردم مستضعف آمریکا برای مقابله با ویروس کرونا در این کشور قرار است دانشجویان جهادی این محموله را به حافظ منافع آمریکا در ایران سفارت سوئیس اهدا کنند. یوسف شادلو، باشگاه خبرنگاران جوان. Filmi gördük ki, Hükumət-i İslami filmi mediyayı Cumhur İslami'de, mediyayı devletinde pəxş edibdi. Pervin Azad, Cumhur İslami'nin hədəfi nədir bu söhbətlərlə ya bu filmləri pəxş eləməklə? Bax, Cumhur İslami əslən əsası, payəsi, məqnası duruq ilə, yalan ilə təşkil olubdur. Bu dövlət heç vaxt dövləti deyir ki, vaqiyyəti deyə, vaqiyyətləri münəkəs eləyə. Ona görə bu tür şeylər ilə, bu tür təbliğat ilə istəyir ki, özünə məşruiyyət alsın. İstəyir ki, deyə bizim vəzimiz yaxdırdı, hətta oqat bizim vəzimiz yaxdırdı ki, eləyə bilirik mərdəmə Amerikaya biz davada göndərək, imkanat dərmanı göndərək. Amma xoq, biz bilirik ki, bunlar yalandır ki, hər gün bunlar gəlirlər və hər gün bir taza söz deyirlər. Bir gün ruhanı gəlir deyir, bizim oğad təxtlərimiz boşdur ki, ya bir gün gəlir deyir, Allaha şükür ki, bizim adamlarımız, bizim millətimiz ayrı keşfərlərindən təkil, məsələn, xiyabanlarda tüşmürlər yerə, ya xiyabanlarda, məsələn, yatmırlar. Xülasə, bu rejim əsası üçün ki, yalanla bu qolə məruf faydası olubdur. Bu tərəfinə istəyir ki, məşruiyyət olsun özünə, amma bərəks bu sözlərlə, bu işlərlə ki, görürük, bətər mənfur olur mərdumun yanında. Necə ki, biz görürük ki, mərdum əslən dövlətin sözünə nə baxırlar, nə etimadları vardır. Mərdum özü, cəvanlar məxsusən özləri indi tamam şəhərlərdə əl-ələ verirlər və ziddi ofun edirlər o mərakizi, abirbanları, şəhərləri, imkanat daruyu və behdaşdi və ziddi ofunu mərduma yetirirlər. Bu cür mərdum görsədirlər ki, bu etimadları yoxdur dövlətə və bərəks ki, dövlət istəyir bu cür etimad gəlbiləsin, mərdum əslən bir etimaddır o dövlətə. Söhbətdə əzəz ki, yalan demək zatindədir Cümhur İslaminin.
Cumhuriyetini niye yalanlayır, niye hakikati korunan modunda mərdumdan gizlidir? Hatta film görmüşük biz ki, eşya çıkıp döktürürler, söhbət ediblər. Deyiblər ki, Cumhuriyetini əvvəldə məxsusən indi də deyilmiş ki, o adamlar ki ölüblər, onlara cavaz fot verirsiniz, mərzliyən ayrı şeyler yazmayın korunan ölüblər. Niye Cumhuriyetini yalanlayır, niye istiyor gizlidir mərdumdan, niye döktürürler, hərəslərinin məcburiyyini yalanlayırlar? بله با خود اگر خب واقعیتی دسته خب مردم جمهوری اسلامی استمی واقعیتی دسین استمی حقیقتی دسین چون که الیا بیمیر بو مشکلاتان الیا بیمیر چه بو مشکلات مردمی حل لسین ona görə məcburdur ki, yalan desin ki, bəlkə mərdum bilməsin vaqiyyət nə mənədir və etiraz eləməsin nə. Bu cür istəyir ki, rahatlar eləyə bilsin, xob, o siyasətləri, o mənafi siyasətlərinə görə istəmir ki, həqiqət aşikar olsun. Necə ki, 24 bəhməndən qabaq və İntiqabatdan qabaq bu virus gəlmişdi və bunlar bilirdilər, amma agahanə ona görə ki, intiqabat xob, mərdum məcbur olmasına qalsın də gəlsinə rəy versinə və ya gəlsinə rafeymaliyə. Bu, bunlar bahis oldu ki, bu həqiqəti ketman eləsinə və indi də ki, indi de qoymurla, çünki istəmirlər mərdum bundan çoxdan muhtərəz ola və mərdum etiraz eləyə ki, niyə xob, bu vəzindən siz sepaha mədəd verirsiniz, sepaha kumək edirsiniz, niyə Əraqda Nəsrullaha və onların yarranına kumək edirsiniz. Ona görə ki, etirazları sərkub eləsin, istəmir ki, vaqiyyətlər mərduma yetişsin. Ona görə hətta qoymur ki, pərəstara və kadr pezişki vaqiyyətlər desin və onlardan bezur etiraf alır ki, bu vaqiyyətləri münəkis eləmiz fəzai məcazıdə və qanavadələrdə və budur həqiqət ketman eləyir. Bəli. Əmin Azad, təqribən bir dəqiqə yarım vaxtımız qalır, bir dəqiqə biraz çox. Bu bir dəqiqə əncində lütfən deyə bilərsən ki, standart hay pezişi İranda aya mütaqibət edir cahandan, aya eləmir mükəm bir imkanatı pezişi və standartlarına mütaqibət eləməməyi nə təsir qoyur kadri pezişi üstündə pərəstlərinin və xərqəmatı üstündə? Baxız əslən mütabiqat eləmir və bir dəlili də ki, dedim ki, pezişkanı bölünməzi rədd elədi. Buna görə ki, xob mərdum mütabiqat verirdilər o imkanat ki, onların var idi və İranın var idi. Əslən imkanat yoxdur, məxsusən şəhristanlarda o imkanatı lazım ki, gərək ola mərakəzi behtaşlıda və dərmanıda yoxdur, hətta döhtüdürə, hətta pərəstarafa qalsın mərdum adiyə. Və bunlar bahis olur ki, bu kadr dərmanı yavaş-yavaş yorgun olsunlar, yavaş-yavaş fərsudə olsunlar və vəxti ki, bunlar xob, yorgun olsunlar və bu dur imkanatı kəminə, bu dur təlaş edinlə, bu dur işinlə yavaş-yavaş da eləyə bilməzlə bu dur işləyələ və bu faciədir. Yani o bimarəstanlara və o mərakəzi behtaşlara əgər bu döhtürər, əgər bu pərəstara bu dur ki, neçə şift işləyirlər və çoxları əslən qarantinədirlər və eləyə bilmirlər gitsinlər övlərinə, hətta xanımadələrin görsünlər. Bunlar hamısı bahis olar ki, yavaş-yavaş faciə ola o kadri dərmanına və o pezişkiyə və o adamlar ki, bu virusu tutublar.
Dəqiqən söhbət dərs kamilə düzdür. Bəriyaza vaxtımızı qutardı burada. Mən sizdən təşəkkür edirəm ki, bugün bərnamizdə şirkət eləmişsiniz. Ərz namışlarına bərnamayı həmbəsində insanı tamaşa edirdiniz. Bərnamamızın axırına yetişdik. Bərnamamız Ərz Peşkan Mərsiz Peşkan dövdürləri ixrac eləmənin üstündə və Xamiləyin söhbətləri və iddia ki, Amerika istiqdimə eləyə dəşət ki, korona İranda qoqa eləyir və canlar alır və imkanat yoxdur. Əsnəm səslər gələn bərnəmə qədər şirin gecələr, şirin günüzlər sizin arzu edirəm.